Salam, əziz şagirdlər. Kimya 7-ci sinif. 1-ci testin suallarına bərabər baxaq. Bismillah. Birinci sualımız, birinci sualda nə deyir bizə? Deyir ki, cisim və maddələri müəyyən eləyin. Cisimlər nədir? Cisimlər istifadə etdiyimiz əşyalardır. Ki onları deyəndə beynimizdə bir bəlli bir forma canlanır. Məsələn, e, deməli fincan istifadə etdiyimiz əşyadır. Bu cisimdir. Sonra nə bilim masa istətdiyimiz əşyadır. Çəngəl istətdiyimiz əşyadır, kitab əşyamızdır, mismar əşyamızdır. Ki bunlardan istifadə edirik və bunun bəlli bir formaları var. Bunların materialları və ya da bəlli bir forması olmayan bir şeylər ki var, ki onlar da olacaq maddə. E, məsələn, hidrogen olacaq maddə, dəmir olacaq maddə, qızıl olacaq maddə, su olacaq maddə. Bunlar da maddələridir, dəyərlər keçir. İkinci sualımıza. İkinci sualda deyir ki, kimyəvi və fiziki xassələri müəyyən edən dəyərlər. Kimyəvi xassə deyəndə maddənin başqa maddəyə çevrilmə qabiliyyətindən və yaxud o maddənin başqa maddənin reaksiya qabiliyyətindən söhbət gedir burada. Bu olacaq kimyəvi xassə. Fiziki xassə nə olacaq? Maddənin rəngi, i, dadı, suda həllol olmamaq qabiliyyəti, istili və elektrik keçirmə qabiliyyəti, aqreqat halı və s. Bunlar olacaq ərimə və temperatur və s. Bunlar olacaq fiziki xassə. Ayə fikir verin. Deyir ki, şəkər tozu ağ rənglidir. Burada maddənin rəngindən söhbət gedir. Ona görə olacaq fiziki xassə. Yol suda həll olmur. Maddənin həll olma qabiliyyətindən söhbət gedir. Yenə də fiziki xassə olmuş olacaq. Karbon na tamamilə yandığıda dəm qazı əmələ gəlir. Başqan, burada biz karbonun dəm qazına çevrilmə qabiliyyətindən, belə bir bacarıqdan söhbət elədik. Bu olacaq onun kimyəvi xassəsi. Suyun qaynama temperaturu 100 dərəcə C'dir. Maddənin ərimə və qaynama temperaturu onun fiziki xassəsidir. Ona görə F olacaq burada da. İ7 olacaq benzin sudan yüngül mayedir. Bu zaman biz maddənin sıxlığından, ümumiyyətlə yüngüllük ağırlıq sıxlığı ilə bağlı olan bir şeydir. Sıxlığından söhbət eləmiş olasıyıq. Ona görə bu da olacaq maddənin fiziki xassəsi. Soncuda natrium su ilə adi qaydada reaksiya girir. Burada biz bir maddənin başqa maddə ilə reaksiya qabiliyyətindən danışmış olduq. Bu da olacaq onun kimyavi xassəsi. Keçək üçün çağımız. Verilmiş istiqamətdə maddənin nöqtə nöqtə artır. Biz istiqaməti verməmişik təəssürkü bu istiqaməti burada yazma özüm. Deməli, bərk, maye, qaz. Baxın, istiqamətimiz budur əslində. Mən onu yazmağı unutmuşam burda. Və bizə bu istiqamət deyildi. Bu istiqamətdə nələr artır? Bərk maddə molekulları nə yazırıq? Bərk maddə molekulları bir-birinə çox sıx yerləşiblər. Maye molekulları nisbətən aralı yerləşiblər. Qaz molekullarısa dəhşətli dərəcədə aralı yerləşiblər. Və biz burada nə müşahidə elədik, dəyərlilər? Biz burada müşahidə elədik ki, həcm getdikcə artır. Baxın, qazların həcmi görün nə böyükdə idi, amma bəlkə dəən həcmi necə də balaca idi. Deməli, qazların həcmi artacaq. Bizə deyir artanları götürün, baxın. Sonra molekullar arasız məsafə bu da artmış olacaq. Birinci fikrin, bəş maddənin molekullar bir-birinə çox yaxındılar, çox çox kiçik bir məsafə var aralarında, amma Qaz molekullarına baxın, görün nə böyükdə məsafələr var bunların arasında. Deməli, molekulyar arası məsafə də artmış hesab olunacaq. Bunu da götürəcəyik. Amma sıxlıq artacağamı? Xeyr, daha seyrəy yerləşəcək. Baxın, bərk maddə daha sıx yerləşib, qazlara keçdikcə daha seyrəy yerləşir. Buna görə sıxlıq artmış olmayacaq. Molekullar arası cazibə bu da azalmış olacaq. Çünki əgər molekullar arası cazibə çox olsaydı, molekullar bir-birinin yanında qalardı. Deməli, əgər aralıksa buna anlamı gələcək, bu anlamı gələcək ki, e, molekullar arası zəzbəd azalmışdır. Onu da götürmək olmaz. Keçək 4-cü sualımıza dəyərlər. Aşağıdakı cədvələ əsasən e, deməli doğru və yanlış məlumatları seçin. Bu tipli suallarda Dövlət İmtahan Mərkəzinin test toplusunda da əməli başdır. Var. E, deməli burada nəyə diqqət edin? Ərimə temperaturundan aşağıdakı temperaturda maddə hər zaman bərk olur. Yəni hələ ki əriməyibsə bu bərk olacaq. Bu hissəyə deyək bərk Əmə temperatur, daha doğrusu, qaynama temperaturunun yuxarıdakı aqreqat aldı. Daha bütünlüklə qaynəyib bu, olacaq qaz. Bu iki temperaturun arasındaysa olacaq maye. Yəni məsələn, bizim X maddəsi 20 dərəcə C-dən aşağıda bərkdir, 90 dərəcə C-dən yuxarıda qazdır, 20 ilə 90 arasında mayedir. Həmçinin ə, Y maddəsi -120-dən aşağıda bərkdir. Mənfi 20-dən yuxarıda qazdır, mənfi -120 ilə -20-nin arasındaysa mayedir. Həmçinin Z maddəsidir. 140 dərəcə istisnan aşağıda bərkdir, 140 ilə 250-nin arasında mayedir, 250-dən yuxarıda da qazdır. Baxın bu şəkildə. İndi müddialarımıza baxaq. Birinci bizə deyir X 60 dərəcədə qazdır. Gəlin görək 60 dərəcə hansı hissəyə düşür, X-un. X-un 60 dərəcə bu aralığa düşəcək. Gördüyünüz kimi orada da mayedir. Bu deyir qazdır. Deməli bu yanlış variantdır. B-yə baxırıq. B-də deyir: "Y 30 dərəcədə mayedir." Baxaq Y üçün. Y üçün 30 dərəcə hara düşəcək? 30 dərəcə mənfi 20-dən də yüksək olan bir temperaturdur, daha böyük ədəddir. Ona görə də bu istiyə düşəcək, təqrib edeyim. Və gördüyünüz kimi orada da o qazda, amma bu deyir mayedir. Deməli bu da yanlışdır. C-yə baxırıq. Deyir ki, Z 90 dərəcə C-də bəktdir. Z-ə baxıram. 90 dərəcə C E 140-dan aşağıya düşdü. Yəni bunun əmə temperaturunun aşağı, yəni bu hissəyə düşdü. Gördünüz ki, o hissədə də o bərk haldadır. Yəni bu, eee bərkdir, digər, deməli doğrudur. D-yə baxırıq. Deyir ki, 120 dərəcə C-də x və y eyni ağriq atalda. 120 dərəcə C-də x üçün hara düşdü? Təqribən bu hissələrə düşdü. Yəni qaz olduğu hissəyə düşdü. Y üçün də bu hissələrə düşəcək. Niyə? Çünki -20-dan artıqdır. Ona görə də bunların hər ikisi olacaq qaz. Aha, bu fikir deməli doğru fikirdir. Hər ikisi qaz eyni aqreqat haldad oldu. E, baxırıq 10 dərəcə C-də X və Z eyni aqreqat haldadır. Görək doğrudurmu? Nədir? 10 dərəcə C-si X və Z. E, X 10 dərəcə C-si bu hissiyə düşmüş olacaq dəyərlər və gördüyünüz kimi o hissədə bərkdir. Z də 10 dərəcə C-də Təbii ki, 140-dan aşağıdır deyə, o da bu hissələrə düşəcək, o da bəlkədir. Aha, deməli bu da doğru fikirdir. Sonuncuya baxırıq. Z-in maye olduğu temperaturda Y qaz olur. Görə doğruदुmu? Z-in maye olduğu temperatur baxın bu aralıqdır. Yəni 140-dan 250-yə qədər olan məsafə. Yəni minimal həddi 140-dır. Bu aralıqlarda Z mayedir. Z-in maye olduğu temperatur deməli nədən başladı? 140-dan başladı. Nə deməkdir? Y qaz halda olur. Doğru fikirdir. Çünki y artıq -20-dən yuxarı dısa, avtomatik olaraq qaz halda olacaq. Bu deməli bu fikirdə doğru olacaq. Keçək 5-ci sualımıza. Müvafiq olaraq bəsit maddə, mürəkkəb maddə, eyni siqarışıq və müxtəlif siqarışıq seçin. Əncəllə gəlin bəsit maddələri seçək. Bəsit maddələr nədir? Eyni növ element atomlarından ibarət olan maddələr bəsit maddədir. Məsələn H2 bəsit maddədir. Helium bəsit maddədir fosfor bəsif maddədir. Natrium bəsif maddədir. Bir növ element atomu görürsüz orada. Sadə bir növ. Şagirdlər qarışdırdığı nədir? Deyirlər, ay mənim baxın 2 dənə hərf var axı burada. Məsələn He var heliumda. Və ya axdandan natriumda Na var. 2 dənə e, hərf var. Yəqin ki də element var, yox uşaqlar. Siz böyük hərflərə diqqət eləyəcəksiniz. Nə qədər böyük hərf varsa, o qədər də element olacaq, çobud dildə deyim bunu. Başqasa mürəkkəb maddə necədir? Mürəkkəb maddələr bir neçə növ elementdən ibarət olacaq. Məsələn, baxın ə H3PO4 kimi. Hidrogen var, fosfor var, oksigen var, görürsüz 3 növ element var. Deməli bu mürəkkəb maddədir. Həmçinin HCl kimi. Hidrogen var, xlor var, deməli bu mürəkkəb maddədir. Sonra məsələn e, və ya hNO3 kimi. Hidrogen var, azot var, oksigen var, görürsüz 3 növ elementdir. Ona görə bu da mürəkkəb maddədir. Bəsit dər mürekkəbi seçdik. İndi yerdə qalır nə? Qarışıqlar qalır. Dəyərlər Ə müxtəlif cisli və eyni cisli qarışıqlar nədir? Əgər qarışığın tərkibində daxil olan hissəcikləri adi göz və ya xətti şikroskopla görə bilirəmsə, bu müxtəlif cislidir. Görə bilmirəmsə, bu eyni cislidir. Su-spirt qarışığını mən görə bilməyəcəm. Deməli bu eyni cisli qarışıqdır. Yəni mən onu tərkib hissəsini deyirəm. Tərkib görəndə ay bu spirt bu sudu belə ayıra bilmirəm. Və yaxtı xörəy düzündən su qarışığını belə ayıra bilmirəm. Bu olacaq eynisidir və yaxtı neftin özünü. Baxın neftin suyu ilə qarışığı demirəm amma mən neftin özünü deyəm. Əgər yəni, neftin özünə baxsaq su ilə qarışığını demirəm, bu olacaq eynisidir qarışıq. Amma su qum qarışığına baxanda adi gözümüzdən və yaxşı işıq mikroskopiya biz onun tərkibini görə bilirik. Bu olacaq müxtəlif cinsli. Müxtəlif cinsli qarışıq, amma müxtəlifisi biz bir ad da qoymamışıq. Gəlin buna bir ee nə deyim müxtəlifdir. Mıx yazıram elə burda. Sonra bura dəmirtozundan mis sozu. Bu da həmsilə müxtəlifçisi qarışıqdır. Çünki bunu da adi göz və yax da infraqırmızı ilə görmək olur tərkib hissəsini təbii ki. Gəldik 6-cı sualımıza. Metal və qeyri-metalə aid xüsusiyyətləri seçin, dəyərlər. Metallar elektrik enerjisi keçirirlər, yaxşı keçirir. Ona görə elə olacaq metallara aid fikirdir. Kövrəydirlər. Bu qeyri-metallara aid fikirdir. Yəni metal, qeyri-metalların təpəsinə bir dənə çəkicilə vurursaz, paran parça olacaq. İsli pis keçirlər. Bu da həmçinin qeyri-metalallara aid xüsusiyyətdir. Bəlk məyi və qazaldolu bu da qeyri-metalallara aid xüsusiyyətdir. Döyülüb yastlana bilər, bu metallara aid xüsusiyyətdir. Yəqin ki, YouTube-da falan da videolarda görmüsünüz ki, nə bilim metallar qızdırılırlar, təpəsinə-təpəsinə döyülürlər, ondan qılın düzəldirlər, nə bilim zərgicəri məlumatlar düzəldirlər, məmualatlar düzəldirlər məsəl. Belə. Sonra bəsd maddəsi yalnız bir atomlu olur. Bu da metallara aid xüsusiyyətdir. Qeyrimetallarda 2 atomlu da var, 4 atomlu da var, 3 atomlu da var, 8 atomlu da var, amma metallar isə sadəcə 1 atomlu olurlar. Gəldi 7-ci söhbətimizə. Deyərlər, 7-də bizə nə deyirdilər ki, uyğunluğu müəyyən eləyin. E, deməli, qrafit bu karbona aid olan bir şeydir, onu önünə 1 yazıram. Karbonun allotropik şəkil dəyişməsidir. Sonra plastik olur nə? Şüşə e, də olur şüşür kristallik və plastik olur. Ona görə də bunun qabağına 5 yazıram. Şüşürdün xüsusiyyətidir. Çünki bu. Sonra biz C-yə baxırıq. O son bu oksigenin allotropik şəkildəyişməsi idi. Onura önünə 2 yazıram. Qara, ağ, qara qırmızı fosforda fosforun allotropik şəkil dəyişməsi idi. Ona bunun önünə 3 yazıram. Sonra amorf və kristal ə, olacaq dəyərlər silisium. Onlara bunun qabağına bir 4 yazacam. Almaz karbonun allotropik şəkil dəyişməsi idi. Onlara bunun önünə bir 1 yazıram. Fullerin de hepsinin karbonal bu şekilde geçmesi de önüne bir yazasıyam. Keçek değerler növbəti 8-ci sualımıza.